Ev Çəməngül, Ağdam rayonunun Xıdır kəndindən qaşqın düşmüşəm. Gəlib Yevlağ rayonunda məskunlaşmışam bir idarədə. Prezidentimiz sağ olsun, bizə ev verdi, amma evi elə verdi ki, üç ailəni bir yerə yığdı. Orada da mən hərəkət eləyə bilmirəm. Oğlum Azər 1994-cü ildə şəhid olubdu. Mustafayev Azər Habil oğlu. 94-də şəhid olubdu. Həmən o gündə mehribanımız ona İlham Əliyevə xahiş edirəm. Çox-çox xahiş edirəm. Bizə qəşək ev verdi, amma üç ailəni bir yerə yığdılar. Orada da mən yaşlı qadın yola gedə bilmirəm. Həm ürəyim xəstədir, həm də gözümdən apras yolmuşam. O evdə istirahat eləyə bilmirəm. Yeznəmin bir öyü var, qaçıb gedib orada pənah gətirirəm. Səndən çox-çox xahiş edirəm. İlham Əliyevdən, Mehriban xanımdan çox-çox xahiş edirəm. Mənə bir tərəbbə qılsınlar, mənə bir çarə qılsınlar ki, mən orada bir dişdik tapam.